İranda koronavirus infeksiyasının aşkar edilməsindən sonra cənub qonşumuzla ölkəmiz arasındakı Biləsuvar və Astara gömrük buraxılış məntəqələri gücləndirilmiş iş rejiminə keçib. Gömrük postuna Səhiyyə Nazirliyi tərəfindən həkimlər ezam olunub. İrana gedən şəxslərə bir daha ehtiyatlı olmaları, qoruyucu maskalardan istifadə etmələri tövsiyə olunur. İstər bizim tərəfdən, yəni Azərbaycan tərəfdən, istər İran tərəfdən tədbirlər görülür. Və o İrana sərhədi keçəndə də biz yoxlandı. Növbədə idi cəmaat, tam yoxlanırdı. Gülnisə Abiyeva kimi Azərbaycan-İran sərhədini gün ərzində minlərlə piyada keçir. Onların təhlükəsizlikləri üçün Biləsuvar və Astara gömrük buraxılış məntəqələrində bir sıra tədbirlər görülüb. Sərnişinlər üçün nəzərdə tutulan keçid zolaqlarında yüksək hərarətə qarşı həssas termal kameralar quraşdırılıb. Bundan əlavə, piyadaların hər birinin bədən hərarəti ayrı-ayrılıqda xüsusi lazer cihazı vasitəsilə yoxlanılır. Hər hansı şəxsdə ən azı 37,2 və ondan artıq hərarət aşkar edilərsə, dərhal nəzarətə götürülür. Səhiyyə Nazirinin nəzdində olan Səhiyyə Karantin Mərkəzinin həkim briqadası da Biləsuvar buraxılış məntəqəsində ezam olunub. Onlar burada yüksək temperatur qeydə alınan şəxsləri ilkin olaraq müayinədən keçirirlər. Gömrükdə piyada keçidləri və onların təmasda olduğu ərazilər də diqqətdə saxlanılaraq 2 saatdan bir dezinfeksiya olunur. Yerli və əcnəbi vətəndaşlara koronavirusdan qorunmaq üçün Azərbaycan və ingilis dillərində xüsusi məlumat vərəqələri paylanır. Ölkədən çıxan sərnişinlərə hamıya məlumatlandırılır, təlimatlandırılır ki, xüsusi maskalardan istifadə etsinlər, yəni tövsiyə xarakterli olaraq bunlar deyilir. Və ölkəyə daxil olan bütün nəqliyyat vasitələri, yük nəqliyyat vasitələri, minik nəqliyyat vasitələri, bunlar hamısı dezinfeksiya olunaraq ölkə ərazisində buraxılır. Biləsuvar gömrük buraxılış məntəqəsində gücləndirilmiş iş rejiminə keçilsə də, burada vətəndaşların gediş-gəlişi ilə bağlı hələ ki hər hansı bir məhdudiyyət yoxdur. Sərhəd buraxılış məntəqəsi 24 saat rejimində fəaliyyətini davam etdirir. Onda deyək ki, gün ərzində Biləsuvardan qarşı tərəfə 3000-ə yaxın piyada keçir. Sərvər Abdullayev, Rəhman Məlikov, ITV Xəbər, Biləsuvar.